bağdan gəlir. Abi yürüdü. Şəxsiyyət məsələləri. Aksakal xəbərdar idi da yəqin ki yolun bağlanmağından. Eşitmişdim intəsi birinci evə sağlamışam. Dünəndən mən bağdayım sıra gündən. İndi gəlir. İndi gəlirsiz. Münasibətiniz necədir belə bağlanmağa? Belə də olmalıdır. Bizim hamımızın təhlükəsizliyinə razıdır. Yəni xəbərimiz var idi. Bəli. Yolumuz açıq olsun. Qardaş, bu Bakı nömrəsidir, nömrə Bakı nömrəsidir, bununla da buraxmadılar sizi. Yox, buraxmadılar, yox. Yəni ki, özümüz rayon qeydiyyatında sizi yəqin ki, buraxmadılar. Münasibətimiz necədir belə şeylərə? Deyirlər, olmaz olmaz da. Müsahibə götürürük sizdən bu yolların bağlanması. Mən geri qayıtmalıyam. Siz rayon qeydiyyatındasınız yəqin ki, Quba qeydiyyatındasınız, bəli, sizi geri qaytarılır dövlətin verdiyi qərara görə, yəni geri qayıtmalı. Yəni siz Şirvana gedməlisiniz, amma gedə bilmirsiniz, yəni bağlayıblar, yollar bağlanılıb, Bakı şəhərində Sumqayıta giriş yoxdur, buna münasibətiniz necədir? Münasibətim yaxşıdır mənim, yəni ki, bağlanıblar, amma mən məcbur olub Şirvana gedirəm. Bu xəbərdar idi da yəqin ki bu yolların bağlanmasından, sərnişin daşımadan, yəni ki bağlanmadan. Bizim sərnişinlər Sumqayıt Bakıdır, şey prafiskası. Sumqayıt Bakı, hə, başarılı. Gedənlərdir, qayıdırlar Sumqayıt Bakı. Oldu, yolumuz açıq oldu. Bəli, Abşeron sərnişinlərini aparlar. Başqa Bakı maşınlar, Bakı prafiskası belə, belə icazı verir, üzərində dostunu gedirlər. Qardaş, bu 3 günlük xəbərdarlıq olunur. Xəbərimiz var idi mi Bakıya giriş yoxdur? Bizə demişlər ki, ayın 19-undan. Ayın 19-undan, gecədən yanı, belə deyilmişdir. Amma siz gəldiniz ki, artıq bağlıdır, Bakıya buraxılmır. Buna münasibətiniz necədir? Buraxmır, buraxmır, hükumət işlə qarışmır edir. Yəqin ki, bu qadağadan xəbərimiz var idi, neçə gün qabaqdan qadağa bir qoyur. Burada 6-7 nəfər adamda hamısı Sumqayıt vətəndaşlardır. Hamısı Sumqayıt vətəndaşlardır. Şəxsiyyətdə hamısında var, yoxlaya bilərik. Yaxşı, bəs bu münasibətimiz necədir bu bağlanmağa, yolun bağlanmağına? Yaxşıdır, yaxşıdır.